Mən Mircəfər Hüseynzadə. Mən burada qazağı üzünə götürmüş Kəmrana müraciət edirəm ki, Zeynal Nağdaliyevin bacısı oğluna. Mənim niyə qoymuşsam problemlərim həll olmağa? Nəyə görə Aliyev Məmmədi bacısı oğluna 3-4 iş verib? Dolandırırsan, qazaq bütün hamısı sənin kuratorluğundadır. Ay Kamran, niyə o günlərini yadına salmırsan ki, restoranda şot verməyə belə pulun yox idi. İçəndən sonra iyi qoxu oraları götürür, dağılın üstündə olmurdu. İndi bütün bu hökumət sizin olubdu. Mən burada 5 uşaqla acından ölürəm, sənət alamıram, iş alamıram, acından ölürəm. Bunlar elə hamısı sizindir mi? Ay Kamran, ay Zeynal Nağdaliyev və ona sahib çıxıbsan, Məmmədə sahib çıxıbsan, bütün qazağı veribsən Kamrana, bacın oğluna. Qaz vurur, qazan doldurur. Rəsul Quliyevin partiyasındaydı, indi olub yapçı. Hə? Biz acından ölməliyik mi? Belə şey mi olar? Acından ölürəm, Amma Kamran indi milyonlara sahibdir. Vaxtıyla restoranda şot verməyə pul tapmayan Kamran. Belə olar mı? Bizə də sahib çıxın. Bizim də haqqımız var bu vətən, bu torpaqda. Altı dolu, üstü dolu, qızıl olan, qərb zonası bütün Kamranındır. Kamran kim olub, İndi o da ona Aliyev Məmmədə veribdir. Bütün qazağı yiyib dağıdır. Hamısı da Kamrana çatır. Mənim də haqqımı ver. Bir iş yeri alamıram. Ocağıma sənət alamıram.